İsrail Qəzza zolağına yardım çatdırmaq cəhdlərimizin qarşısını almağa çalışır. Bu vəziyyətlə əlaqədar olaraq biz İsrailə qarşı bir sıra yeni tədbirlər tətbiq etmək qərarına gəldik. Bunu Türkiyə Xarici İşlər Naziri Hakan Fidan deyib, həmçinin nazir əlavə edib ki, yardım çatdırmaq cəhdlərimizi əngəlləmək üçün heç bir bəhanə yoxdur. Bu vəziyyətlə əlaqədar olaraq İsrailə qarşı bir sıra yeni tədbirlər tətbiq etmək qərarına gəldik. Prezident Rəcəb Tayyib Ərdoğan tərəfindən təsdiqlənən tədbirlər gecikmədən və mərhələli şəkildə həyata keçiriləcək. Onlar İsrail tam atəşkəs elan edənə və Qəzzaya maneəsiz yardımın çatdırılmasına icazə verənə qədər qüvvədə qalacaq deyə Fidan vurğulayıb, ancaq o konkret olaraq hansı tədbirlərdən danışdığını açıqlamayıb.